Canım yurdum, məmləkətim Azərbaycan. Tarixinin bütün dövrlərində bura gələn millətindən aslı olmayaraq hər bir insan özünü çox rahat hiss edib. Azərbaycanlıların çox qəribə bir xüsusiyyətləri var. Bu tolerantlıqdır. Hər bir kəsə dözümlülüklə yanaşan Azərbaycana gələn heç bir kəs burdan peşman qayıtmayır. Tarixən belədir. Biz bugün sizə bu tolerant yurdun, bu dözümlü xalqın, bu hər bir şəxsə əqidəsinə hörmətlə yanaşan xalqın tarixinin bir səhifəsini açmaq istəyirik. Azərbaycanda, eləcə də Bakıda qeyri-müsəlman millətlərinin yaşadığı və öz ibadətlərini həyata keçirdiyi yerlər çoxdur. Bu insanlar özlərini o qədər rahat, o qədər asuda hiss ediblər ki, hətta ibadətlərini belə həyata keçirmək üçün, öz ayinlərini həyata keçirmək üçün Allah evlərini bu qədər rahatlıqla tikmiş və orada öz yaşayışları, öz mənəviyyatlarını saflaşdırmaq üçün bütün ayinləri həyata keçirmişlər. Bugünkü mövzumuz sirdaş olaraq Bakının qeyri-müsəlman məbədləri haqqında olacaq. Odur ki, biz içəri şəhərdəyik. Çünki Bakı dedikdə ilk olaraq içəri şəhər yada düşür. ...1818-ci ildə Bakıda, içəri şəhərdə artıq kifayət qədər pravoslav əhali yaşayırdı. Və bu əhalinin ibadət etməsi üçün, ayinlərini həyata keçirməsi üçün heç bir yeri yox idi. O zaman Bakının, içəri şəhərin köhnə dar məhəllələrindən birində kiçik bir məscidi kilsəyə çevirdilər. Daha sonraki dövrlərdə pravoslav əhalisi kilsə tikilməsi üçün Bakı şəhər komendantına müraciət etdi və komendaturada polkovnik Məlikovun sədirliyi ilə bir komissiya yaradılır və komissiya kilsə tikilişi üçün yer axtarır. Şirvanşahlar sarayını sökərək yerində kilsə tikilməsi üçün qərar qəbul edilir. Lakin buna Qafqaz üzrə Çar Rusiyası qoşunlarının komandanı kəskin etirazını bildirir. 1831-ci ildə şəhərin pravoslav əhalisi, yəni içəri şəhərdə yaşayan pravoslav əhali yenidən komendanta, bu dəfə Afanasiyevə müraciət edir. Müraciət Tiflisə yollanır və uzun baxılmadan sonra 1851-ci ildə yeni binanın tikintisi üçün qərar qəbul edilir. Qərara əsasən Şirvanşahlar sarayının aşağılarında yerləşən iki məsciddən birinin kilsəyə çevrilməsi haqqında söhbətlər gəzir. Lakin memarlar buna da öz etirazlarını bildirirlər. Nəhayət, 1850-ci illərin əvvəllərində içəri şəhərdə kilsə tikilməsi üçün həm yer ayrılır, həm də tikinti işlərinə başlanılır. Şamaxı qapılarından içəri keçən kimi Qaupvaxt ilə üzbəüzdə binanın tikintisinə başlanılır. Bu binanın tikintisini Trabzonlu Yunan ustalar həyata keçirirdilər. Budur həmin bina. 1857-ci ilin oktyabrında bina tamamilə hazır olur və 1858-ci ilin 4 mayında kilsə çırağban edilir. Kilsənin kifayət qədər böyük bir binası var idi. 3 hissədən ibarət zəng yerində 5 zəng var idi. Sovet dövründə bu kilsəni əskərlər tamamilə dağıtmasalar da onun binasına ciddi ziyan dəyir və uzun müddət bu binada Bakı Elektrik Şəbəkə İdarəsinin ofisi yerləşir. Amma bina hal-hazırda da mövcuddur və Müqəddəs Nikolayın adını daşıyır. İçəri şəhərdə tikilmiş və Bakıda tikilmiş ilk böyük kilsə məhz buradır. ...1806-cı ildə Bakı xanlığı ləğv edilir və Rusiya imperiyasına birləşdirilir. 1813-cü ildə Gülüstan müqaviləsi imzalanır. 1818-ci ildə Qız qalasının yanında bir yerdə köhnə bir məscidin üzərində ilk kilsə qurulur. Həmin yer, bax, buradır. Yaxınlaşıram həmin yerə.
qalası ilə Sıratalı dini memarlıq abidəsinin arasında dayandığımız bax bu yerdə ehtimal ki Zərdüştlük dövrünə aid olan bir məbədin üzərində kiçik bir məscid var idi. Maraqlıdır ki, içəri şəhərdəki ən qədim məscid, 9-cu əsrdə tikilmiş məscidin düz yanında olan bu məscidin yerində kilsə tikdilər və adına Müqəddəs Nikolay kilsəsi və yaxud da ilkin kilsə deməyə başladılar. Ərazisi çox balaca olan bu kilsə daha sonraki dövrlərdə yeni bir kilsə ilə əvəz olunmalı idi və 1857-ci ildə artıq bayaq sizə göstərdiyimiz böyük Müqəddəs Nikolay kilsəsinin təməli qoyulacaqdı, tikintisi hazır olacaqdı və bu yeri isə Hörmət, ehtiram əlaməti olaraq Müqəddəs Varfolomey kilsəsi deyə adlandırılmağa başladılar. Xaç şəklində olan bax, bu yerin İsa Məsihin 12 həvarilərindən biri olan Varfolomeyin şəninə Müqəddəs Varfolomey kilsəsi bax burada yenidən tikilir. O 1936-cı ilə qədər fəaliyyət göstərir və 1936-cı ildə sökülür. Cəsarətlə söyləmək olar ki, Bakıda içəri şəhərdə təməli qoyulmuş İlk kilsənin qalıqları bax, bizi əhatə edir. 1936-cı ildə o sökülsə də nə yaxşı ki, özülü hələ də saxlanmaqdadır və Müqəddəs Varfolomey kilsəsi haqqında danışarkən hökmən bu yeri qeyd etmək lazımdır. Bakı Quberniya Mərkəzi elan olunduqdan sonra Və neft sənayesi inkişaf etdikcə Rusiyanın ucqar yerlərindən bura Bakıya çoxlu sayda pravoslav əhali köçməyə başladı. Onlar buruqlarda işləyirdilər və bu insanların böyük bir qismi çəllək hazırlayanlar idi. Çünki həmin o dövrlərdə neft çəlləklərlə gəmilərə toplanırlar və daşınardı. Bu insanların ayinlərini, dini ibadətlərini həyata keçirmək üçün Müqəddəs Nikolay kilsəsi artıq azlıq edirdi. Və məhz bunun üçün 1870-ci ildə şəhər upravası tərəfindən yeni kilsənin, hədsiz dərəcədə böyük kilsənin tikilməsi üçün qərar qəbul edilir. Və onun üçün yer də ayrılır. Bax bura, Zərgər Palan keçmiş Spasski küçəsindən bir qədər yuxarı olan hissə nəzərdə tutulur. Amma şəhərin müsəlman əhalisi buna etiraz edir. Nəhayət uzun çək-çevirdən sonra şəhərin müsəlman icması ilə razılığa gəlinir və bu yerdə, böyük bir ərazini əhatə edən yerdə Qafqazdakı o zamanlar ən böyük kilsənin tikintisi üçün icazə alınır. 1888-ci ildə Rusiya imperatoru 3-cü Aleksandr öz həyat yoldaşı imperatriça Maria Fyodorovna və oğlu 2-ci Nikolay ilə bərabər Bakıya təşrif buyururlar. Əsas məqsəd Aleksandr Nevski və ya Bakı əhalisi arasında Qızılı Kilsə adlandırılan yerin təməlinin qoyulması idi. Ertəsi gün, oktyabrın 8-də, 1888-ci ildə günorta saat 2-yə təməl qoyma mərasimi təyin olunur. Mərasim saat 4-ün yarısına qədər gedir. İmperator həzrətləri öz ailə üzvləri ilə bərabər Qafqazda ən böyük kilsənin, Aleksandr Nevski kilsəsinin təməlinə kərpic qoyurlar. Maraqlıdır. 1890-cı ildə tikinti üçün 600 min rubl ayrılmışdı. 19 min rubl iyanə hesabına toplanmışdı. Fəqət bu məbləğ çatmırdı və 1886-cı ildə daha 60 min rubl vəsait ayrılır. Layihə işlərini memar Marfield, əslən Bakı olan Marfield həyata keçirmişdi. 1891-ci ildən Qaslavski bu işlərə rəhbərlik etməyə başlamışdı. Nəhayət, 10 ildən sonra kərpic qoyma mərasimindən 10 il sonra 1898-ci ildə kilsənin çırağban olunmasına başlanılır. 1936-cı ildə bolşeviklər tərəfindən söküldü. Deyilənə görə onu sökmək mümkün deyildi. O dərəcədə möhkəm idi ki, onu partlatmaq lazım gəlirdi. Zarafat deyildi, bu Qafqazın ən böyük kilsəsi idi. Kilsənin hündürlüyü 55 metr yarım idi və qızılı xaçla bərabər onun hündürlüyü 81 metrə çatırdı yeri gəlmişkən. Bu yer ilə düz üzbəüzdə İstiqlaliyyət o zamanki Nikolayevski küçəsində Hacı Zeynalabdin Tağıyevin bir zamanlar tikdirdiyi qız məktəbinin yerində cümə məscidi olmalıymış. Amma məhz bu yerdə olan kilsənin tikilməsi nəzərə alınaraq orada cümə məscidinin tikilməsinə
icazə verməmişdilər. Onun ətraf yerlərində kilsə xadimlərinin yaşaması üçün yer də müəyyən olunmuşdu. Böyük tikililər vardı və eləcə də Persitskaya, indiki Murtuza Muxtarov küçəsində bir sovmə də vardı. Diqqət, əziz sirdaş tamaşaçıları, bugün daha bir yeni söz öyrənəcəyik. Ruslar ona Çisovnya deyirlər. Çisovnya kilsə zəngləri olmayan ibadət bir yeridir. Onun adı Azərbaycanca sovmədir. Bunun ekvivalenti də var bizim dilimizdə. Bilirsiniz ki, azan verilən yerlər məscid, fəqət azan verilməsi üçün minarəsi olmayan kiçik ibadət yerlərinə isə təkiyə deyərlər. Bax, həmin o sovmə, yəni Çisovnya bizim təkiyələrin eynidir. Burada yuxarıdakı küçədə bir sovmə də vardı, Pyotr sovməsi deyərdilər. Bir müddət keçdikdən sonra bu böyük ərazidə 3 məktəb tikildi. Əvvəlcə 2, 190 və 189-cu nömrəli məktəb, daha sonraki dövrlərdə isə bunlara bitişik olan Bülbül adına musiqi məktəbi də tikildi. Həmin bu böyük ərazidə bir zamanlar Qafqazın ən böyük kilsəsi Aleksandr Nevski adına kilsə, müsəlman əhalisi arasında onun günbəzinin tam qızıldan olmasına görə qızılı kilsə deyərdilər. Sirdaş. Bakının düz mərkəzindəki Çırkovnaya, yəni Vidadi və Spaskaya, yəni Zərgərpalan küçələrinin kəsişməsində olan Mixail Arxangel kilsəsi, el arasında buna Flotskaya və yaxud da Donanma kilsəsi də deyirlər. Dəqiq tikilmə tarixi ehtimal ki 1841-49-cu illəri əhatə edir. İş ondadır ki, bu kilsə Bakının ən qədim kilsələrindən biri olmaq etibarı ilə Salyan kazarmasında olan əskərlərə təhkim olunmuşdu və 1873-cü ildə tamamilə Bakı quberniyasına təhkim edilərək Salyan kazarmasına daha sonraki dövrlərdə təhkim olunur. 1891-92-ci illərdə kilsədə bərpa işləri aparılıb. Kilsə içərisindəki rəsmlər rəssam Emitsə məxsusdur. 1936-cı ildə keçmiş SSRİ ərazisində olan kilsələr bağlandıqda həmin o qadağa bu kilsədən də yan keçmədi və Donanma kilsəsi bağlandı. Müxtəlif illərdə burada anbar və digər məqsədlər üçün istifadə olundu. 1946-cı ildə SSRİ ərazisində yenidən dinə yeni bir baxış zamanı ilk olaraq Bakıda açılan kilsələrdən birincisi bəlkə Donanma kilsəsidir. 1966-cı ildə kilsədə yanğın baş verdi və sonradan yenidən qurma işləri yenidən aparıldı. Hal-hazırda kilsənin içərisində, ətrafında yenidən qurma işləri aparılır. Bütün bunlar dövlətin nəzarəti altındadır. Vicdan azadlığı haqqında qanunun bütün bəndlərinə riayət olunduğu təqdirdə burada Donanma kilsəsində hal-hazırda ölkənin pravoslav əhalisinin öz ayinlərini və ibadətlərini həyata keçirmək üçün və daha rahat bunları icra etmək üçün yenidən qurma, təmir bərpa işləri böyük müvəffəqiyyətlə aparılır.